icazənizi istərdim Fövqəladə Hallar Nazirliyinə. Ay mənim, sizin patronunuz. Elə olubmu ki, sizdə yalandan zəng eləyib deyirlər ki, aydı, aman, yanğın var, gəlin tez. Elə bir yalan zənglər deyək də, olur? Bəli. Sizi istərdim ki, maraqlı bir mövzu ilə bağlı narahat eləyim. Həmin mövzu nədir? Mən son zamanlar deyərdim ki, çox eşidirəm, mənə gələn müraciətlər yazırlar ki, bəs yanğın söndürənlər haqqında çəkiliş elə, onlar düzdürmü ki, yanğın söndürməyə gedərkən onların yanğın söndürmə maşınlarında su olmuş, şlanqları yararsız olur və mən istədim ki, sizə bu haqda bir maraqlı bir çəkiliş edim. Təbii ki, çəkilişimiz üçün icazə bizə verilsə, eləyəcəyik. Verilməsə də ki, eləməyəcəyik. Bunun üçün biz Fövqəladə Hallar Nazirliyinin icazəsini almalıyıq. Cavab sənə də maraqlı olar, ha? Çox. Zəng eləyək. Alo? Salam, Əfsələddin müəllim. Salam, müəllim. Narahat eləyirik, üzr istəyirik. Biz, mən istərdim ki, mən bir çəkiliş eləyim bu yanğın söndürənlər haqqında. İcazənizi istərdim Fövqəladə Hallar Nazirliyinə. Ay müəllim, sizin bu adınızı çox müsbət qarşılayıram, çox müsbət qarşılayıram, çox gözəl iş görmək istəyirsiniz. Mən rəhbərliyə mərcə eləyim, bunun icazəsini alıb sizə gördüyünü söyləyəm inşallah. Yaxşı, oldu. Cavabınızı gözləyəcəm, zənginizi gözləyəcəm, Əfsələddin müəllim. Tamam. Oldu, oldu. Sağ ol. Geri dönüş elədilər Fövqəladə Hallar Nazirliyindən. Alo? Müəllim müəllim, mən rəhbərlikdən sizin üçün icazə aldım. Aha. Onlar da müsbət qarşıladılar sizin bu adınızı. Siz istədiyiniz kimi təşkilə vura bilərsiniz. Gedək onda Sumqayıta. Doğrudan da mı deyilən şayələr deyək də, yanğın söndürmə Bəli. Maşınlar susuz gedirlər, orada peşəkar yanğın söndürənlər işləmirlər, şlanqı qaldıramırlar. Gedək görək onları, özümüz gözümüzlə görək. Əminliklə onlara şahid olacağıq. Çəkiliş eləmək icazə var? Bir dənə rəhbərlikdən zəhmət olmasa soruşum. Aha. Həm də deyin ki, bəs çəkiliş üçün gəliblər zəhmət olmasa. Salam aleykum, salam. Hoş gəlmişsiniz. Yanında mühafizə Sumqayıt yanğın söndürənin evinə xidmət yerinə hoş gəlmişsiniz. İcazə olar da çəkiliş eləmək, yəni icazəsini almışıq sizdən də. Buyurun, məlumat verin ki, siz gələcəksiniz və bizim Sumqayıt yanğın söndürən mühafizə xidməti haqqında, onun fəaliyyəti haqqında tanışdıq üçün rəhbəriyyət bizə bildiriblər ki, sizi qəbul edək və nə suallarınız olsa onu cavablandıraq. Hə, çox sağ olun. Adınızı bilmək olar, cənab Mahmudov. Cənab Polkovnik Mahmudov. Sumqayıt şəhər dövlət yanında mühafizə idarəsinin rəis müavini, daxili xidmət polkovniki Mirfuat Mahmudov. Mirfuat. Mirfuat Mahmudov. Seyid. Cəddinizə qurban olaram. İlk sualım odur ki, yanğın söndürənlər hadisə yerinə getmək üçün həyəcan siqnalı verilən zaman neçə dəqiqəyə, neçə saniyəyə gedirlər? Bax, ən maraqlı mənə budur. Yanğın söndürənlər demək yanğına gedən zaman ilkin olaraq hadisə məlumat daxil olur dispetçer məntəqəsinə və dispetçer məlumatı qəbul etdikdən sonra ötürür, həyəcan siqnalı verir. Həyəcan siqnalında şəxsi heyət döyüş paltarlarını geyinirlər, avtomobillərə əyləşib yanğın yerinə yol vərəqəsi ilə yürüyüş edirlər. Və yanğın yerinə çatma o yanğın məsafəsindən asılıdır. Yanğın yerinə ən maksimum vaxt 7 dəqiqədən çox deyil. Yəni bu vaxtda yanğın söndürənlər... Bəs bu hərbi hissədir də bura, eləmi? Yanğın hissəsindən. Yanğın hissəsindən neçə saniyə, neçə dəqiqəyə çıxırlar? Yay vaxtı yanğın söndürənlərimiz 45 saniyə ərzində demək hissədən çıxış edirlər. Qış vaxtında biraz 1 dəqiqə, 60 saniyə ərzində bu çıxış yerinə yetirir. Yəni geyin formalarına görə? Döyüş paltarını geyinirlər, sonra demək otururlar yanğın avtomobilinə, ondan sonra yanğın yerinə yürüş edirlər. 1 dəqiqə artıq onlar hissədən çıxmış olurlar. Onda olarmı ki, belə bu dəqiqə, bu an, yəni bir dənə həyəcan siqnalı verək, izləyicilərə də maraqlıdır. Görək neçə saniyə, mən də onları çəkim. Bizim yanğın söndürənlər hər an hazırdırlar buna. Siz artıq verdiniz, hə? Mən çəkə bilərəm də, hamısını. Buyurun çəkin, buyurun tanış olun. Thank you.
maşallah çok güzel. Çok güzel bir heyecan siqnalı yerine yetirdi bizim yangın söndürənlər. Can Polkovnik çok güzel. Onlar bu prinsiple de daim 24 saat xidmətlərini devam etdirirlər. Sualların çoxdur. Sualları çoxdur, biz de mərhələli şəkildə cavablandırarıq sizin suallarınızı. Mən də buradan efir vasitəsilə bizə baxan bütün Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarına təşəkkür edirəm. İlk öncə nədən başlayaq? Bilmirəm hansı sualı verək. Maşınlardan mı başlayaq? Siz daha yaxşı bilərsiniz. İlk öncə ondan başlayaq. Biz sizə istərdik ki, bir bu yanğın söndürənlər gündəlik geyindiyi formanı sizə təqdim edək. Siz də özünüz geyinəsiniz və hiss eləyəsiniz yanğın söndürənlər necə xidmət apardığını. Ən yaxşısı bu formada. Buyurun, biz sizi forma sizin üçün forma ayırmışıq. Həmin formanı təqdim edək. Məmmədov, yoldaş mayor, təqdim edin Nail müəllimə onun üçün ayırmış formanı. Oldu, oldu. Formanı giydiniz artık tam hazırsınız bir yanğın söndürən kimi fəaliyyətinizə. Maşınlar haqqında məlumat verin zəhmət olmasa. Bu avtomobil Iveco Kamiva 3 ton 300 litr su tutmaya malikdir. O cümlədən özü ilə 7 nəfər şəxsiyyət. Yəni bu maşında 3 ton su olur, elə mi? 3 ton 300 litr su var. 3 ton 300 litr. Bəs bu bizim maşında? Bu maşın qəza xilasetmə avtomobildir. Bu avtomobildə də olduğu kimi həm şəxsiyyət daşıya bilir. O cümlədən demək 4 ton 500 litr su tutumuna malikdir. O cümlədən 500 litr də köpük əməliyyatçısı maddə. Bu qəza xilas etmə. Bunun içərisində nə olur? Baxa bilərik. Demək bu avtomobil baxa bilərik. Bunu tanış olur. Demək bu avtomobil qəza xilas etmə, yanğın söndürmə işindən bərabər qəza hadisələri baş verərsə, həmin ərazidə olan qəza hadisələrinin nəticələrini aradan qaldırması üçün avadanlıqlar avtomobilin üzərində var. Digərlə məlumatlar var. Görürsünüz burada yağın şlanqları, lülələr var avtomobildə, böyük universal lülələrdir. Bu kiçik həcmli, əsasən mənzillərin daxilində az həcmli yağından söndürülməsində istifadə olunur bu lülələrdən. Bu yağın şlanqlarının deşik olması, necə deyək, yararsız olmasının necə yoxluyursunuz? Demək, yağın şlanqları ümumilikdə il ərzində 2 dəfə sınaqdan çıxarılır. Müəyyən olunmuş təzyiq altında sınaqdan çıxarılır. Əgər sınaq zamanı hər hansısa bir şlanqda nasazlıq baş veribsə, dərhal o şlanq döyüş hesabından çıxarılır. Yəni yamaq vurulma falan yoxdur? Yox, yox. Yamaq, yağın şlanqda yamaq vurmaq mümkün deyil. Yəni vurulması da onun etibarlı ola bilməz. Bunların uzunluqları neçə metr olur şlanqları? 20 metrə. Amma məsafə uzun olanda bir-birlərini calamaq olur. Görürsünüz, başlıqlar bir-birinə keçirici başlıqlar var. Bir-birinə bağlanılır bu başlıqlar. Yağın şlanqları bu formada götürülüb bağlanılır. Bu artıq tam təzyiqi də saxlayır. Heç bir formada su buraxma halı olmur. Yağının nasosudur. Görürsünüz, yağın nasosudur. Tam elektron variantda kompüter sistemlə quraşdırılıbdır. İndi baxa bilərik burada bu maşında nə qədər su var. Göstərir. İndi sürücüyə biz deyərik, sürücü avtomobili işə salsın. Onun bütün sistemində suyun, köpüyün həcmini, nə qədər məhsul var tam şəkildə ekranda, monitorda görəcəksiniz. Buradan çıxır da sulardan. Bəli, su buradan bu qollara bağlanılır və yanlarda da qollar var. Görürsünüz indi maşının monitoru açıldı. Aha. İndi orada göstərəcəyik. 4500 litr su görürsünüz orada. Demək hal-hazırda var. Mavi rəngdə göstərilir. Bu 500 litr isə demək köpük əmələ gətirici maddədir. Köpük məhsulu əsasən neft, kimya məhsullarının söndürülməsinə istifadə olunur. Maşının yanacağı dizellənd, eləmi? Bəli, dizel onu içəridə göstərir sürücünün salonunda. Sürücünün monitoru. Baxa bilərəm ora. Görə nə qədərdir hal-hazırda. Bəli. Sürücü yəni tam dolu olurdu, eləmi? Demək olar ki, dolu olur. Yəni yarıdan yağın avtomobilin yanacaq çənində yanacaq yarı ölçüdən aşağı olmamalıdır. Baxaq görə nə qədər yanacağın var maşında qardaş? Yarı bakdan yuxarıdı. 100 litr nə yuxarıdı? Hə, yarı bakdan. Hə. Yəni budur da eləmi? Yarı bakdan yuxarı. 40 litr var artıq. 100 litr. 100 litr var, bəli. Bu 150 litr, 100 litr hal-hazırda avtomobildə yanacaq var. Biz avtomobilin digər qolları ilə demək, görürsünüz ki, burada generatordur, enerji, elektrik generatordur və avtomobildə görürsünüz projektorlar var, işıqlandırıcılar. Gecə vaxtı yanğınların söndürülməsi zamanı ərazini işıqlandırmaq üçün generator işə salınır, işıqlar qoşulur.
Əlavə olaraq burada demək görürsüz mişarlar var, elektro mişar var, moto mişar var. Yanğın söndürmə qurğusudur, hipres. Nə üçündür bu? Bu demək qurğu ilə əsasən elektrik lövhələrində, elektrik cihazlarında, yəni elektrik işlərində baş vermiş yanğınların söndürülməsi zamanı istifadə olunur. Yanğın söndürənlərə ən vacib olan birinci bir şlanqlı bir də sudur. Bəli, bəli. Hüç çox vacib olan. Şlanqda çünki çoxdur. Şlanqlar kifayət qədər şlanqlar təmin olunubdur avtomobil. Bunun doldurulması neçə dəqiqəyə baş verir? Demək yanğın avtomobil doldurulması, yanğın avtomobilin biz keçək nasos bölməsinə. Görürsünüz nasos bölməsində nasosun su soğurma hissəsi var. Burada bu qapaq var. Su burdan doldurulur da bəli. 7-8 dəqiqə ərzində bu tutumda avtomobillər su ilə dolur. Suyu harda təmin olunur? Su bizim ərazidə, hissənin ərazisində, yəni yanğından qayıtdıqdan sonra yer var. Bəli, su hovuzu var. Neçə tonlu? Demək hər biri 200 kub olan 2 ədəd su hovuzu var. Daimi dolu vəziyyətdə olur. Hə, burada elə mi? Yanğın hovuzu görürsünüz ki, onun giriş qapaqları var. Burada daima dolu olur da. Daimi dolu olur. Bəli, daimi dolu olur ki, yanğın avtomobil yanğından qaydanda avtomobili su ilə doldursun. Bəli. Bu maşın da Iveco Magirus-u. Demək 9 ton su tutumu var avtomobilin. 1 ton köpük əmələ gətirici maye tutumu var. Su çatışmazlığı olan ərazilərə cəlb olunur ki, həmin ərazilərdə su hovuzları, hidrantlar azdır. Onun üçün də iri tutumu avtomobillərdən istifadə olunur və həmin yanğınlara cəlb olunur iri tutumu avtomobillər. Burada şəxsiyyət yanğın söndürənlər əyləşirlər. Bura neçə nəfər? 4. 4 nəfər. Bəli, 4 nəfər burada yanğın söndürənlər oturur. Qarşıda 3 nəfər otomobil sürücü, növbə rəisi və ya manqa komandiri. Hər maşının da öz sürücüsü var. Bəli, hər maşının gündəlik olaraq öz sürücüsü təyin olunur. Can polkovnik, bax bu yanğın söndürmə hissəsinə hara gəlir məlumat? Bəli, demək bizim hissənin dispetçer məntəqəsidir. Burada yenə burada da 24 saat xidmət aparılır. Cənab polkovnik, daxil xidmət çavuşu Ələsgərov. Dispetçer xidmətidir. Dispetçer demək 24 saat xidmət aparır. Neçə ildir bu xidmətdəsiz? 5 ildir Fövqəladə Hallar Nazirliyində. 5 ildir. Dispetçer olaraq fəaliyyət edirəm. Həyəcan siqnalı ilə xəbərdar edirəm. Həyəcan siqnalı budur, elə mi? Bəli, budur. Bunu basdıqda həyəcan siqnalı. Basa bilərəm? Bəli, olar. İndi sizlə tanış edə bilərik şəxsiyyətin tədris otağı. Şəxsiyyət orada daim, demək o nəzəri dərslər həmin tədris otağında keçirilir. Biz indi istəsəniz keçib şəxsiyyət. Yəni dərs keçir də, bəli, gedir bu dəqiqə. Bəli, şəxsiyyət dərs keçməklə məşğuldur. İndi onların Cənab mayor, bugünkü dərsimizin adı nədir? Bugünkü dərsimiz yanğın xilas etmə hazırlığında şəxsiyyətin döyüş və psixoloji hazırlığının yoxlanılmasıdır. İndi hazırda nəzəri dərsimizdir. Sonra çölə çıxandan sonra həyəcan siqnalı ilə şərti bir yanğı verəcəyik dərsimizi, əməli hissəsini keçəcəyik. Psixoloji hazırlığın yoxlanılması, bəli, eləmi? Olar bir sual verim, hansısa bir yanğı söndürənlər bir sual verəcəm. Amma səmimi cavab versinlər də bizim yanğı söndürənlər. Misal üçün, bax arxada, qardaş, sən zəhmət olmasa. Nəyə görə qardaş elədim? Yəni, biraz canı çəkidə azdır digərlərə nisbətən, ona görə. Bax, sual verəcəm indi, bax. Düzünü deyin. Qoy, belə eləyə üzvüz görünsün. Siz gedirsiniz hər hansı bir yanan yerə, eləmi? Alışıb yanır da, yəni ora girmək mümkün deyil. Siz orada təksiz və orada bir uşaq var, körpə uşağın səsi gəlir. Özünüzü o yanğının içinə ata bilərsiniz, yəni atmağa hazırsınız. Bizim peşəmiz bunu tələb edir. Biz yəni onu oradan xilas eləməliyik. Yəni bilirsiniz ki, ora siz də girsə, siz də yanacaqsınız da, yenə girərsiniz, eləmi? Əlbəttə ki, biz bu peşəndə sahibi isə bunu eləməliyik. Yəni psixoloji dərsdə belə şeylər öyrədilir, eləmi? Bizim yəni ən əsas... Sağ ol, qardaşım. Həm vəzifəmizdir, yanğınların söndürülməsi və xilas etmə işlərinin aparılması. Həmçində bu yanğın söndürən də hazırlıq prosesləri də bir müddət alır. Yəni 6 ay, 1 il ərzində ən az bir normal yanğın söndürən, peşəkar yanğın söndürən hazırlanmaq üçün o proses gedir. Hər zaman Allah Taala üzərimizdə olsun, xata baladan sağ-salamat çıxasınız, oddan, alovdan sağ-salamat çıxasınız.
Mən ilk öncədən də qeyd etmək istəyirəm ki, bu məsələn də ki, Sumqayıt yanğın söndürənləri demək son Azərsunda baş vermiş yanğın hadisəsi. Dəhşətli yanğın hadisəsi. Bəli, geniş miqyaslı yanğının söndürülməsində bizim fərqlənən əməkdaşlarımız oldu. Sumqayıtdan 20 əməkdaş dövlət başçımız tərəfindən cənab prezident İlham Əliyev tərəfindən təltif olundu. Onlardan 7 nəfər igidliyə görə medalı ilə və digər 13 nəfər isə Fövqəladə Hallar orqanlarında 3-cü dərəcəli qüsursuz xidmət medalı ilə təltif olundu. Və biz ölkə başçımıza, cənab prezidenti İlham Əliyevə, o cümlədən birinci vitse prezidentimiz Mehriban xanım Əliyevəyə də öz təşəkkürümüzü bildiririk ki, daimi Fövqəladə Hallar Naziri əməkdaşlarını öz diqqət və qayğılarında saxlayırlar. Sağ olsun. Görürsünüz ki, bəli, bu şərait bu cür xidmət sahələri yaradılıbdır. Bu cür xidmət hissələri, yanğından mühafizə hissələri ölkənin bütün şəhər və rayonlarında tikilir, yaradılır. Bura isə sizin yeməkxana. Baxa bilərik içəri. Bəli, buyurun. Şəxsiyyətin yemək otağıdır. Demək, nahar fasiləsi, şam yeməyi, səhər yeməklərini şəxsiyyət bu otaqda, mətbəxdə demək yeyirlər. Qardaş da çay dəmir deyəsən. Bəli, şəxsiyyətin Bəlkə bir çay içək, mən dilim ağzında qurdu. Olar, olar. Bir çay hazırlayar, yan söndürənimiz. Və ondan sonra əyləşib çay içə bilərik. Kameranı özümə tuturam. Yəni izləyicilərə də maraqlıdır bu sual. Əgər mən hal-hazırda bina evində yaşayıram. Mənim evimdə yanğın baş verən zaman mən ilk olaraq, ilkin tədbir olaraq hansı addımı atmalıyam, nəyin əməliyəm? Bax, qısa bir məlumat verin ki, qoy bizə baxan izləyicilər üçün də məlumatlansınlar, mariflənsinlər ki, nəyin əməlidirlər? Yanğın, hər hansısa bir mənzildə, evdə yanğın baş verən zaman ilk öncə, demək ki, ev sahibi yanğın haqqında məlumat yanğından mühafizə xidmətinə 101 və 112 əsasən telefonlarla məlumat verməlidir ki, yanğın baş verməsi haqqında. Ondan sonra özünün və ailə üzvlərinin daha təhlükəsiz əraziyə təxliyə olunması üçün iş görməlidir ki, onları yanğının təsir zonasında qalmamaları üçün təhlükəsiz əraziyə təxliyə eləməlidir, yanğın sonuna çatana qədər. Bacardığı qədər yanğının qarşısını almağa, yəni mümkün olduğu qədər yəni bunu etməlidir. Daha sonra isə təhlükəsiz bina evində təhlükəsiz yer hara sayılır? Bina evlərində mən qızı qapı bağlanıb, içəridə tüstüdür, boğanaqdır, ailə üzvləri də evdədir. Onlar təhlükəsiz. Yəni şərti olaraq deyək ki, yanğın mənzilin giriş hissəsində baş veribdir. Dəhlizdə baş verib, mənzildən çıxmaq mümkün deyil. Bu zaman mənzil sahibləri ən təhlükəsiz mənzillərdə, çox mənzilli binalarda ən təhlükəsiz yer hamam otaqlarıdır. Çünki həmin hamam otaqlarında tüstülənmə az baş verir və orada müəyyən ventilyasiya sistemləri olduğu üçün vətəndaşlar təhlükəsiz, daha təhlükəsiz ərazi hamam otağı və eyvanlara çıxmalıdırlar ki, yanğın söndürənlərin gəlib yanğını söndürə çatana qədər təhlükəsiz ərazidə, yəni onların sağlamlığına bir hər hansısa bir təhlükə yaranmasın. Hə. İçək çayımızı. Hə, yağın söndürən çayı həmişə çox yaxşı dadlı olur. Yağın söndürənlər daim, yəni burada onlar özlərinə xidmət edirlər. Siz neçə ildir bu sahədəsiniz, müəllim? Mən 26 ildir artıq yağın söndürmə xidmətində. Ay maşallah, 26 il. Yanğın söndürmə yerinə gedən zaman yolda və yaxud digər bir yerdə hansı maneələrlə üzləşirsiniz? Demək, bizim ən çox yanğından mühafizənin ən çox problemi, məsələn, yanğın söndürənlərin problemi, məsələn, biri də odur ki, yanğına gedirik biz yolda, bəzən yanğın avtomobilinə vətəndaşlarımızdan bəziləri var ki, yol vermirlər öz şəxsi mini avtomobili ilə. Avtomobil səs siqnalı, işıq siqnalları ilə qoşulu gedir. Amma görürsən ki, yolun sol hərəkət zolağını daimi yəni məşğul saxlayırlar və bu da yanğın yenə gecikmə hallarına səbəb ola bilər. Və yanğın yerində isə yanğın yenə çatanda əsasən günün gecə saatlarında görürsən ki, şəxsi avtomobillər müxtəlif formada, yəni pərakəndə formada parkovka olunur. Ən çox ciddi problem budur ki, yanğın avtomobil həmin məhəllə və həyətlərdə sərbəst hərəkət edə bilmir. Vətəndaşlarımızdan xahiş edirik ki, avtomobillərini park edən zaman və yaxud yanğın avtomobillərini yolda hərəkəti zaman onlara yol versinlər və həyətlərdə avtomobillərini düzgün saxlamaqlarını tövsiyə edirik. Yol verdikdən sonra onların arxası ilə düşüb getməyin. Onların rahat və tez bir zamanda lazımi yerə çatmasına şərait yaradın. Çox xahiş edirəm.
Bir də ki, bir sual verim. Bu elə olubmu ki, sizdə yalandan zəng gəlib deyirlər ki, aydı, amanlı, yanğın var, gəlin tez. Elə bir yalan zənglər deyək də, olur? Bəli, demək ki, ümumiyyətlə bizdə bütün zənglərə yanğın haqqında olan məlumatlar hər biri işlənilir, yoxlanılır. Amma biz bütün zənglərə çıxışlarımız edirik. Görürsünüz, zəng gəlir, bəli, yalan çağırışlar daxil olur, yanğın avtomobili gedir hadisə yerinə və gedir aşkar olunur, yanğın kəşfiyyat olunur ki, heç bir yanğın hadisəsi yoxdur. Bu məlumat yalandır. Bu özü də bir yanğında mühafizənin işinə, iş fəaliyyətinə bir mənfi təsir göstərir. Çünki həmən o yalan məlumat verilən anda digər ərazidə bir yanğın hadisəsi olar və həmən ərazidə bir hər hansı bir insanın həyatı üçün təhlükə olar, əmlakı üçün təhlükə olar. Bəli, bəli, bu şeyləri də etməsələr daha yaxşı olar ki, vətəndaşlarımızdan çox xahiş edirik. İndi hal-hazırda saat 1-dir. Sizin qrafikə uyğun olaraq bu zaman nə iş görməlisiniz, nə ilə məşğul olmalısınız? İndi hal-hazırda şəxsiyyətin indi bir dərs prosesi gedir və dərsin nəzəri hissəsi yekunlaşmaq üzrədir. Və bizim də şəxsiyyətin təcrübə təlim qüləsinə bir şərti olaraq təmrin yerinə yetirəcəklər. Qarayev, dərsin nəzəri hissəsini buyurun tapşırıqlarınızı verin. Həyəcan siqnalı şəxsiyyə çıxsın, təmrin yerinə yetirsin. Oldu, buyurun. Yanğında təmiri yerinə yetirdilər və biz olaraq şərti tapşırıq vermişik ki, təlim qülləsini, yəni onu götürmüşük yaşayış binasıdır və 3-cü mərtəbədə yanğın var və 4-cü mərtəbədə xəsarət alan var. Şəxsiyyətə verilmiş tapşırıq yerinə yetirildi. Uğurla tamamlandı. Uğurla tamamlandı, bəli. İndi hal-hazırda texniki ləvazimatların yığışdırılması işləri aparılır və bundan sonra şəxsiyyət nahar fasiləsində çıxacaqdır. Allah qorusun, qardaşım, sizdə.